أفضل صور الكذب التي يعجل الله عليه العقاب ويدع الديار بأخاوي قاعا صفصفة الغموس. Yalanlar içərisində cəzası ən şiddətli olan yalanlardan biri də qamus andıdır. Yalandan and içməkdir. Qamus özü batırmaq deməkdir. Yəni sahibini günaha batırır, ahirətdə də cəhənnəmə. Əbu Hüreyrə rədiyallahu anhu-dan gələn rəvayət Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur: "Leysə şeyun uti'allahu təala fi a'zəm savaba min silətir rahim." Yəni Allaha itaat edilən əməllər içərisində mükafatı ən tez verilən əməllərdən biri də qohumluq əlaqəsidir. Qohumluq əlaqəsini birləşdirməkdir. Və leysə şeyun a'cəl iqam min al-bəğyi və qati'ati r-rahim və yemin al-fəcr tad'u diyara bəlaqi. Və cəzası ən tez gələn dünyada ikən ən tez gələn günahlardan əməllərdən biri də zülm və qohumluq əlaqəsinin kəsilməsidir və yalan yerə and içməkdir və yalan yerə and içmək bütün ölkələri viran qoyur. Fəliyəhzər müslim min hədiyil xislə zəmimə və müsəlman bu pis xislətdən çəkinməlidir. Və bu xislət, yalan yerə and içmək çox vaxt tacirlərdə olur, ticarətçilərdə. O ticarətçilər ki, onlar sadəcə yalan danışmaqdan kifayətlənmirlər. Və yalandan əlavə olaraq yalan yerə and içirlər. Və bununla məqsədləri nədir? O fani olan dünya malını, o yoxa çıxacaq dünya malını qazanmaq istəyirlər. Və qad həzzərə min dəlikə Rasulullah sallallahu aleyhi və səlləm, artıq bundan Peyğəmbər sallallahu aleyhi və səlləm çəkindirmişdir. Və buyurmuşdur ki, Ət-tüccaru humul füccar. Ticarətçilər facirlərdir. Ticarətçilər pis adamlardır, facirlərdir, günahkarlardır. Deyə ya Rasulallah və deyir ki, ya Rasulallah, Əleysə əhəlləllahul beyir, məgər Allah Teala alış-verişi halal etməyibmi? Qaləbələ, deyir ki, bəli. Və ləkinnəhu yuhəddithun fəyəkribun. Lakin diyor ticarətçilər, tacirlər, danışırlar və yalan söylürlər. Və yuqsimun fəyəhnəthun. And içir və sonra andlarını pozurlar.